Maşallah olsun, bugün əmim elə bir gözəl ev satışa çıxardıb ki, 3 sot torpaq sahəsində, hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Özünə şəxsi ev istəyərsən, özün üçün tikərsən. Elə bil ki, özün tikmisən. 3 sot torpaq sahəsində qoşadaş, mərtəbə arası manat beton, tikinti təmir edə ki, söz ola bilməz. Yəni, ustanı götür gəl, evin keyfiyyətinə bax. Yerləşmə yeri daha gözəldir. Üz görünüşü görürsünüz, möhtəşəm üz görünüşü var. Evin yanına, arxasına keçmək olur. Kürsüdəki göz qabağındadır. Sağında, solunda gördüyünüz kimi bağ sahəsi saxlanıb, dekorativ ağaclardan, gül kollarından hər birisindən istifadə olunub. Rahat şəkildə 6 avtomobil var, tarqobu daşlardan üzlənib. Bu hissəyə 6 avtomobil daxil olur. Qapının üstünün çardağına kimi yığılıb. Həyətdə söhbətgahına kimi hər birisi hazır şəkildədir. Bax, bu hissədə söhbətgah. Yerləşmə yeri qaçıqlayım öncədən. Abşeron rayonu Masazır qəsəbəsi. Amma Masazıra daxil olmayacaqsınız. Deyin niyə? Bakı-Sumqayıt yolu, Gənclər şəhərciyini keçdiniz, yeni xəstəxana, Monza restoranın yanından sağa. Qapıyacan asfalt. Qapıyacan asfalt, ətrafdakı hamısı böyük şəxsi evlərdir. Həyətin işıqlanmasına kimi hər birisi mövcuddur. Daxil oluq evimizin iç sahəsinin təqdimatına. Bizə daxil olarkən, baxın, belə bir gözəl dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsilə. Sağ tərəfdə yerləşir, hörmətli izləyicilərimiz. Baxın, belə bir gözəl qonaq otağı yerləşir. Pəncərəsi həyət yanı sahasına baxır, təmirə söz ola bilməz. Divar kağızları hamısı yaxşısından istifadə olunub. Tikinti zamanı hər şeyi demək olar ki, yaxşısından istifadə olunub. Laminatlar kimi hər birisi faskali laminat. Burada yerləşir mətbəx. Baxın, mətbəx də gözəl, səliqəli təmir var. Bütün kamyonlar mətbəxdə mövcuddur. Pəncərəsi həyət yanı sahəsinə baxır. Tavanına firqurlar, çılçıraqlardan bəzədilib. Keçirik digər hissələrin təqdimatına. İkinci mərtəbəyə qalxan pilləkənlər, alt hissəsində belə bir qladovkası var. Sanitar qovşağı göstərim. Baxın, belə bir geniş sanitar qovşaq. Asma tavanına kimi hər birisini yığılıb. Ümumilikdə 4 otaqdan ibarətdir. Sənədlər hər birisi qaydasındadır. Notarial qaydasına xidmət səviyyəsində alqı-satqı olunur. İkinci mərtəbədə gördüyünüz kimi bölgü dəhliz vasitəsilə aparılıb. Burada yerləşir yataq otağından birincisi. Bu hissədə sanitar qovşaq. Gördüyünüz bu gözəl evimizin başlanğıc qiymət olaraq 148 min manata təklif olunur. Real müştərilərdən qiymətdə razılaşmaq da olacaq. 051 635 1797 nömrəmizə əlaqə saxlayıb, gəlib bu evdə daha yaxından tanış ola bilərsiniz. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm.